Birinci danışanda dedim ki, yemək üçün 5 dəqiqə vaxt ayırırlar marketdə. Amma geyim üçün, digərləri üçün saatlarla, günlərlə vaxt sərf edir. Burada heç də həkimlər uduzmayıb. Çünki hər kəs yediyi yeməyi öz bədəninə, öz orqanizminə qəbul edir və xəstəlik də qazananda yenə əziyyətini özü Pasiyent çəkəcək. Pasiyent olur sizə. Təbii ki, insan özü olur. Və burada biz əgər hər hansı bir təbliğatı aparırıqsa, mən özüm öz adıma deyirəm, mən onun hamısına qaydalara riayət edirəm və heç də özümü bunu sıxaraq eləmirəm. Çünki artıq vərdiş halına gətirmişəm və özümü çox da rahat hiss eləyirəm bundan. Sadəcə olaraq təbliğatı aparırıqsa, yenə də sağlam cəmiyyəti düşündüyümüz üçün də, amma gedib hər kəsin əlindən yediyini alıb və yaxud da qarşısına bu yeməyi qoya bilmərik. Məlumatı verdikdən sonra təbii ki, hər kəsin şəxsi işidir, amma ən azından biz məktəblərdə təbliğatımızı aparanda deyirik ki, tutaq ki, neçə nəfərin evdə nənəsi babası qida qəbul edəndə deyir, bu şəkər üçün, bu təzyiq üçün bir ovucda dərmanı içir, sonra yeyir. Bəlkə birinə o cür yaşamaq xoşdursa, o zaman nuş olsun.